Salam əziz şagirdlər. Mən Dost Akademi Təlim və Tədris Mərkəzinin ingilis dili müəllimi Kərilə Nəzrin. Bu gün sizə ilə sınaq imtahanında istifadə olmur sualların izahını nəzər yetirəcəyik. Kəlim başlayaq. 1-ci sualda düzgün variantı seçməliyik. Zero ada söz cəm simgələr. Zero three pencils on the table. Doğru variant A variantıdır. B variantı yanlışdır çünki pencils cəm olduğu üçün biz ora ar deyərik. C variantı yanlışdır. Çünki zero-dan sonra cəm isim gəlir. Yəni pencils olardı. D variantı yanlışdır. Çünki three-dən sonra cəm isim gələr. Zero three pencils deyərdi. E cə də y variantı yanlışdır. Çünki three-dən sonra pencils cəm olardı. İkinci sualda cümləni qurmalıyıq. Cümlə təsdiq cümləsidir. Yəni mübtəda ilə başlamalıyıq. It is Daha sonra sifət, sonra isim. Sifət gəldiyi üçün a e article sifətin əvvəlinə keçəcək. Yəni it is a beautiful day. Daha sonra isə zərf, yer zərfi in the park. 3-cü sualda şəkildə nə təsvir olunduğunu soruşur. Şəkildə iki heyvan təsvir olunub. Doğru variant A variantı to bears. Three rabbits, 3 dovşan, five cats, 5 bişik, 10 dogs, 10 it, nine horses, 10 at, 9 at deməkdir. 4-cü sualda classroom sözünün düzgün tərcüməsini soruşur. Classroom sinif otağı deməkdir. Doğru variant B variantı olacaq. Cədvəl timetable, kitab book, qələm pen, məktəb isə school. -dur. Which animal is this? şəkildə aslan təsvir olunub. Aslan liondur. Doğru variant A variantı olacaq. A lamb quzu, an elephant fil, monkey meymun, cat isə pişik şey deməkdir. 6-cı sualda aya uyğun to be Am olar. Doğru variant A variantı olacaq. I am happy mən xoşbəxtəm deməkdir. 7-ci sualda düzgün variantı seçməliyik. Your friends cəm olduğu üçün biz is your friends yox, are your friends deyəri. They is yox, they are happy olardı. A first lesson are yox, is English olardı. You are my best friend doğrudur. E variantı yanlıştır çünki I am no yox, I am mutətici olardı. 8-ci sualda cümlə qurmalıyıq. Cümlə təsdiq formadadır, yəni mübtəda ilə başlamalıyıq ki, daha sonra to be, sonra e, zərf, nə va, sonra late for the lesson. Doğru variant A variantı olacaq. 9-cu sualda l-dən sonra r gəlir. She-dən, he-dən, it-dən və ən insan adlarından sonra iz işlənər. Doğru variant D variantı olacaq. They are my parents. Onlar mənim valideynlərimdir. 10-cu sualda Hansı aylar yay aylardı? Doğru variant D variantı olacaq. June, July, August. 11-ci sualda düzgün cavabı seçməliyik. Doğru variant in the evening-di, doğrudur. At night olardı. In 2007 olardı. In winter olardı. Eyni zamanda in the morning olardı. 12-ci sualda The ball is the table top stolun altındadır. Doğru variant C variantı olacaq. On the table on üzərində, in içində, behind arxasında, between arasında deməkdir. 13-cü sualda what shape is it? Bu hansı formadır? Triangle olacaq, üçbucaq. Circle dairə, heart ürək, square kvadrat, oval isə ovaldır. 14-cü sualda suala düzgün cavab verməli. When do you have art? Və nə sual verdiyi üçün Artıq bizdən e, yəni on Fridays deyəcək 5-ci günlər e, twice a week, once a week, once a day, four a week de, mm, demək üçün e, bizə how often-dan sual verilməli idi. 15-ci sualda time table sözünün mənasını soruşur. Time table cədvəl deməkdir. 16-cı sualda deyək ki, hansı fəndə biz nömrələri və formaları öyrənirik? Doğru variant E variantı olacaq. Maths. Yəni riyaziyyatda, English ingilis tildir, art incəsənət, music musiqi, literature ədəbiyyat. 17-ci sualda ar verdiyi üçün your false təkdə olduğu üçün is olar. Z təkdə olduğu üçün is olmalı idi. Edok da təkdə olduğu üçün is olmalı idi. Mike təkdə olduğu üçün is olmalı idi. Doğru variant E variantı olacaq. Arzə çıxdıran forum Azərbaycan, uşaqlar Azərbaycandadır. 18-ci sualda Are all your classmates at school today? Bize arnan sual təbii ki, Cavfer Əliyə. A variantı yanlışdır. No, they are not olardı. B variantı yanlışdır. Yes, they are olardı. C variantı yanlışdır. Çünki bizdə classmates cəm olduğu üçün biz ona she ilə yox, they ilə cavab verərik. Eləcə də D variantı ilə she ilə yox, they ilə cavab verərik. Doğru variant E variantdır. 19-cu sualdır. Düzgün ə variantı seçməyimiz tələb olunur. Doğru variant A variantıdır. The house is small. House sözü tək olduğu üçün is olur. B variantı yanlışdır çünki sual vermədiyi üçün to be qapaqda olmaz. C variantı yanlışdır. is not olardı. D variantı yanlışdır. are not olardı. E variantı yanlışdır. çünki the house is small olardı. 20-ci sualda nöqtədən sonra R gəlib hedən <coughs> Sonra iz gələrdi. The lesson my homework təqdi olduqca onlardan sonra da iz gələrdi. We are ready. Doğru variant D variantıdır. E variantında ishi dən sonra iz olardı.